Mən gözümlə gördüyümü görmüşəm. Kamazlara meyitləri yığırdılar, kamaz kamaz. Gətirib Ağdamın meçidinin qabağında samasvaltı eləyirdilər. Qan çay kimi axırdı. Həmin faciə vaxtı elə alə oldu ki, onların evindən heç bir pişik də çıxmadı, belə deyim. Yəni 9 alə yatdığı yerdə aləlikcə yandılar, kül oldular. Onlar necə elədilər bu faşistlər? Kəndə girdilər? Bəli, yoxsa... onlar əvvəlcə yandırıcı maddələrlə. Yandırıcı maddələrlə evləri yandıra-yandıra hücum elədilər şəhərə. Əli yalın dinc əhali, yuxudan durmuş, ayaq yalın, baş açıq, lüt. Məcbur qaldıq, 4 tərəf hamısı erməni idi. Hər tərəfdən erməni bizi mühasirəyə almışdı. Biz naləş qalan Xocalı cəmaatı, Kətik dağı deyib, vardı deyəndə yenə də var. Elə xaraba qalsın, amma qalmasın, özümüz götürmüşük oranı. Bax, həmin o Kətik dağının ətəyindən Xocalıda 3 böyük çay vardı. Biri İlis çayı, biri Xocalı çayı, biri Qarqar çayı. Həmən o Qarqar çayı Kətik dağının ətəyindən gedirdi. O çayda həmin günü də qar elə yağırdı, şaxda. Buz kimi, qılınc kimi kəsirdi adamı. Güllə, boran, yağış kimi yağırdı millətin başına. Ard-ara vermədən. Naləç qalmış dinç Xocalı əhalisi, əli yalın, körpə uşaqlar, yaşlılar, qocalar. Hamısı əyağı yer tutan Qarqar çayda elə dərin çaydı ki, çox böyük çaydı. Xırtdəyətən, boğazatan o suya girib, sudan da həmin gecə demirdim, qar yox, sanki qar yağırdı, qan yağırdı elə bil. Qarın da rəngi qarışlıydı. Özümüzü o Qarqar çayına vurub, o Qarqar çayından da Kətik meşəsinə doldu. Həmin o Kətik meşəsinin içində də Qaraqaya deyilən adlı bir yer var idi orada, Qoşaqaya deyirlər Qaraqaya. Həmin o Qaraqaya, mən ora həmişə Qaraqaya demirəm, Xocalıları orada nə günə qoyurlar, Qanlı Qaya deyirəm. Ona görə ki, mənfur düşmən həmin o Qaraqayada postlar qurmuşdular. O postlardan meşəyə dolanda Xocalı cəmaatı, həmin postlardan betir, zirehli tanklarla, iri çaplı plamyotlarla, nə bilim, 100 cür nə silahlar var, hamısı ilə o milləti, uşaq, böyük, qoca, hamını ateşə tutdular. Yaran... Baxmırdılar. Xeyr, xeyr, baxmırdılar. Yaşlıdır, yox, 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 bala, baxmırdılar. 7-dən 70-ə hamısını verdilər güllənin. Siz öz gözünüzlə şahid oldunuz, gözünüzün qabağında. Hə, bax, hamısını heyləb güllə boranından qırdılar. Yaralı qalan körpələr, o reportajlarda da var o çəkilən şeydə. O yaralılar, əksəriyyət yaralılar o qarın, qanın, şaxtanın içində qan axmadan dondular, öldülər. Orada nələr insanları qırdılar. Qırandan sonra da ölmüş meyitlərimizə, bax, gözümüzlə görmüşük, nə cürə faciələr, dəhşətli işgəncələr verirdilər. Üzr istəyirəm ifadəmə görə, yaşlı nənənin döşünü kəsmişdilər, skayp yerindədir, nədə o həkimlərin, cərrahların bıçağı ilə. Qulaqların, gözlərin, burun, boğazların, ər-arvadı ikisini məftillə sarıyıb bir-birinə deyiblər, deyən ki, Qarabağ bizim də onlar da deməyib. İkisini bir-birinə sarıyıb, benzin töküb elə diri-diri odladılar. Yandırırdılar, çığırda-çığırda, tikə-tikə doğruyurdular. Yaralı körpə uşaqlarımızı, hətta Zori Balayan bunu öz kitabında da yazmışdı ki, bizim Ser Sərkisyan deyir ki, mənim Xocalıda 6-7 yaşlı qız uşaqlarının başı kəsilib, tökülən qanı ilə əllərimi yuyub üzümə çəkirəm, ruhum qidalanır bununla. Yaralı qalan 9 yaşında uşağı əllərindən 200-lük mismardan divara mismarlayıb, sonra həmin uşağı bənd-bənd kəsib özü ilə həmcins itin qabağına atmışdılar.
Görmüşdünüz siz onu? Bəli, bəli, onların hamısını biz bu yuxu danışmırıq, kitabda yazılmayıb. Bunların hamısını olmuş işlərdir, fakt gözümüzlə görmüş, görülmüş işlərdir. Çünkü siz deyirsiniz, qulaq asıram, mən inana bilmirəm ki, bu cür insansızdır. Yox, yox, onlar vəhşi də insan deyil o. Birdən deyirlər erməni xalqı, erməni millət, mənim acığım tutur. Deyirəm, onlar nə millətdir, nə xalqdır. Onları yırtıcı, vəhşi bir heyvana da bənzətmək olmur. Heyvan, heyvan da, heyvan da, o vəhşi heyvan da o hərəkət eləməz. Siz bunu qırmısınız, bu milləti. Niyə bu millətin işgəncə verirsiniz? Gözünü, başını, qulağını kəsib o günə qoyursunuz. Həmin faciə vaxtı mənim böyük bacım, Səlimov, nənəş, üç oğlu, iki gəlin qızı, ortancıl oğlunda bircə dənə onun Aras Səlimov milli qəhrəmandı, plamyot var idi. O tutdular, onları əsir götürüblər nə qədər erməni qırandan sonra. Əsir götürüblər, mühasirəyə alıblar qız gəlini. O da qaçda qaça bilərmiş, amma deyib, mənim qız gəlinim, anam bacımdır onlar da mənim. Onlara hamısını ailəlikcə əsir götürmüşdülər. Əsgərənin donuz firması var idi, orası alıb orada. Ananın gözü qabağında üç oğlunu xəngəl kimi doğramışdılar. Tarix təkrar olur. Dədə Qorqudda deyib, boynuna demə, mənim oğlumdur. Həmin vaxtı o üç oğul da deyib ki, bizi öldürərlər, bizi işgəncə verərlər, siz birdən çıxırarsınız, qardaşımdır, oğlumdur, deməyin, sizə toxunarlar. Ana pəncərədən baxanda görür ki, həmən o Aras Səlimov öz plamyotu ilə başını əziflər, nə günə qoyublar. O, onların üçün də, üç oğlunu da öldürüb atıblar asfaltın ortasına. Anaların göz qabağında. Ana dözmədi, ana bir il parayel ürəyə partladı, öldü. Anaların gözü qabağında balaları o günə qoyublar. Bir bacımın 14 yaşında qızı itkindi. Hələ də Aslanova Elnarə Tofiq qızı. Necə itkin düşüb ki, ana? İtkin o vaxtdan yoxdur da, meşədən keçəndən yoxa çıxdı. Deməli, hamımız meşədən qaçanda? Yoxa çıxdı o, iki bacı idi. Biri gəldi, belə gəldi. Birini də əsir götürmüşdülər. Birin əsir götürülərini o vaxtı ermənilərlə dəyişdirdi, atası aldı, biri tapılmadı. Birin hara apardılar, bir-birindən ayrılıb bilmir. Hələ də gözümüz yoldakı gələcəkdir, ya itkindir, ya belədir. Sonra yoldaşımın qohumlarından, xalası oğlanları, əmisi oğlanları, hamısı şəhid oldular. Nə qədər qız gəlin dəstəsini keçirdəndə, yitliyə görə yoldaşım, mərhum prezidentimiz, Allah rəhmət eləsin, qəni Heydər Əliyevə yitliyə görə medalla təltib eləyibdi. Bax, onda o, nə qədər qız gəlin, o balaca uşaqlar ağlaşırdı, çığırışırdı ki, acmışıq, belə gecə yarı 20 yanvar faciəsi olanda hər gün ağlayırdı. Saqqal saxlamışdı belə, Xocalıda mağaralar qurulmuşdu, palatqalar, 40 eysan verilirdi 20 yanvara, ağlayırdı. Otururdu, belə baxırdı, deyirdi ki, kəş mən də şəhid olanda mənə aparıb orada bastıralar. Mən də bilmirdim ki, bu dağ üstü park haradır, nədir, bak. Deyirdim, ora haradır ki, sən deyirsən, mən də şəhid olub, orada gedib bastırılıydım. Dedi ki, ora dağüstü parkdır, üzü dənizə baxır, günəş çıxanda birinci oranı vurur. Nə tərdili oğul, özünün, indi meyidi gəldi ora, bir ay meyid gəzdik, o beş qız yanımda, əyax yalım, baş açıq, fəryat salırdıq, çağırırdıq, adım çağırırdıq, şöhrət adı, şöhrət, şöhrət, qızlar ata deyib çığırırdı mən. Elə bil, dağdaş, vahimiyə gəlirdi o dağdaş, lərziyə gəlirdi, hamıya bir mən yox. Balasını çağıran, oğlun haraylayan, qızın çağıran, anasını çağıran, atasını, meşələrin içində. Dağdaş təsimizi əksil etdirirdi. Elə bilirdim, deyirdim ki, o milli ordunun uşaqları, ay xala, ay xala, ay paxa, aparma bu qız uşaqların özümlə, ermənilər meşələr doludur. Deyirdim, yox, o deyil, bizdən başqa çağıran da var. Deyirdi, siz çağırmırlar, düzü, sizdən başqa çağıran da var. Dağdaş əksil etdirir səsimizi. O ki, mənim bacım əskərində girov olanda, ona demişdilər ki, sizin Xocalının katibi, Xocalının katibi Həsənov Şöhrət var. Onun tanıyırsan mı? Sənin qohumundur, bu da Qorxuv da, deməyib bacım. Deyib, yox, yox, tanımıram, mən onu bilmirəm kimdir. Deyib, o mu yazmışdı ki, məqalədə?
Nora yox, Xocalının köhnə qəbirstanlığı olub. İndi biz onun yazan əlini, görən gözünü, danışan dilini doğrayaraq nə eləyərik, onda bilər ki, nə tər yazıbdır. Nə tər demişdilər, elə də eləmişdilər. Bir aydan sonra biz o meşədə nə dəhşətli günlər keçirdik, o qarın, o çovğunun içində bir müsibətlə martın 21-i günü gətirib burada bastırmışam. Meşədən tapdıq, uzun dərə deyilən adda Ağdamda yer var. Əmsi oğlu düşüb üstünə Ağdam meçidində axı gətirirdilər. Yumaq mümkün deyildi, oğlu torpaqla qüsur verirdilər. Mən gözümlə gördüyümü görmüşəm. Kamazlara meyitləri yığırdılar, kamaz. Gətirib Ağdamın meçidinin qabağında samasvaltı eləyirdilər. Qan çay kimi axırdı. Yumaq mümkün deyildi, çoxunu torpaqla qüsur büküb feyl eləyirdilər. Bir aydan sonra martın 21-i günü gətirib burada deyil, birinci şəhidlər xiyabandadır. Siz necə çıxdınız? Evet, təsadüf olunan bir şeydi də oğul. Bir mən çıxmadım, bir o çıxmadı. Bu təsadüf olunmuş şeydi. Meşələrlə bütün Xocalılar, ayağı kəsilən, kukla kimi cavan-cavan qızların ayağı kəsilib, oğlanların qolu, ayağı. Bir indi bütün şəhidlərə mən qurban olub. Ya birinci vətən müharibəsi, ya iki, hamısı balalarımızdır, qardaşlarımızdır, bizimkidir. Amma yenə indiki şəhidləri tapmaq mümkün olur. Nəzir dedim, bir mən yox, meydim, heç nə dedim, elə bir qolum tapım, bir qılçı tapım, gətirim, bastırım, bilim ki, burada bunu ziyarətə gələk, bunun bir cəsəd. O vaxtı tapılmırdı axı, nə günə qoyurdular ki, meyit tapıla, vermirdilər. İşıq yox idi, çörək yox idi, istilik yox idi, heç nə. Körpə uşaqlarla düşürdük padvala, onları yedizdirmək belə mümkün deyil idi. Yəni ki, şam işığında, nə bilim, kibrit işığında belə şeylərlə. Onların şəhərə girməyindən də ancaq postdakı şəhəri qoruyan özünü müdafiə dəstələri xəbər tutdu. Padvalda yaş qalan insanlara xəbər gec çatdı ki, bunlar uşaq şəhərdədirlər. Dağıdırdılar, yandırırdılar, yəni çıxa bilən də necə çıxdı. Xocalıdan keçəndən sonra əsas Ağdam Şuşaxan kəndi yolunu keçirdin, yolun alt tərəfi meşəli idi və Qarqar çayı. O çay çox dərin, bir də axıntısı güclü olan çay idi. Məcbur idi insanlar ki, o çaydan keçsinlər. Buz kimi hava, fevral ayı, dağlıq ərazi, təsəvvür eləyin şaxtanı və qarı. İnsanlar o suya girib, sonra meşəyə girməlidirlər qarın içi ilə. Ona görə də çox insanların ayağını don vurdu, ayaqları kəsildi, cavan qızların gəlinləri. Sizdə həmin halda iştirak edirsiniz. Bəli. Meşəyə girəndən sonra da onlar meşədə pusqular qurmuşdular. Hardakı özləri postlar yaratmışdılar və bilirdilər ki, insanlar hardan girə bilərlər meşəyə. Şəhərdə hücum nəticəsində öldürülənlər, yandırılanlar şəhərdə öldürüldü, yandırıldı, qalan insanlar isə meşədə. Diri-diri insanları öldürürdülər, ölmüş insanların başlarını, dərisini soyurdular, gözlərini çıxardırdılar. Yəni bilirsiniz, çox ağırdı bu haqda danışmaq. Öz 4 aylık körpəvizlə necə canınızı qurtardınız, necə çıxdınız ana? Yəqin ki, bu təsadüf idi. İnsanların sağ qalmağı... Çətin, çox çətin bir danışma. Əlbəttə, şükürəm sizi, hisslər keçirəm. Mən bu dəqiqə təsəvvür edirəm, siz həmin anı yaşayırsınız. Bunun sizin göz yaşlarınız deyil artıq. Orada belə bir şey də var idi. Yəni, bilmirdin güllədən qorunasan, ya da ki, hamı o meşəni tanımırdı. Bilmirdin, qarla örtülmüş yerdi, ayağını qoyanda sən sıldırımdan aşağı düşəcəksən, yoxsa tam torpağa ayağın dəyəcək.
belə bir şeyler var idi. Ona görə də yəni orada çox şeydən qorunmaq lazım idi insan üçün. Erməni gülləsindən, əsir düşməkdən, vəhşi heyvan hücumundan, bir də sıldırımdan düşməkdən. Necə deyim, ölün gəlib əlinə çatmaq üçün qurban deyirdi. Belə bir vəziyyət idi. Kiçik yüzillərdən, min illərdən qurduğumuz dədə-babamızın vətənindən, doğma vətənimizdən, torpağımızdan, isti ocağımızdan bizi didərgin salıblar. Xəstə olmuşam oğul, ürəyim, başım, əsəb xəstəsi görürsən əsrəm. Siftə Xocalıdan gələndə nə tər qorxu hissi varımsa, bir dəmir dangıl səsi olsun, bir nə bilim nə səsi olsun, səs gəlmirdi, qışqırıb qalxırdım yuxudan. Qışqırırdım, ermənilər gəldi, ay Allah, qırdılar bizi. Bax, elə deyib, qorxurdular, bismillah, bismillah, qorxma, qorxma, Xocalıda dəliyi buradayıq. Biz Xocalılar gözləyirdik, deyirdik ki, birdən deyirdik ki, ürəyimizə fikirləşirdik ki, ta torpaq belə, elə. Amma içərimində bir ümid, hər il bax bu fevral ayı gələndə elə bir mən yox, bütün Xocalının o sümük ki üşüyər, ürək sızıldayar, elə bir sızıltı gəlir, elə bir əsəb gəlir bizə, elə bilir qar yağanda bu fevral ayı gələndə. Amma ümidimizi qırmırdıq ki, yox biz nə vaxt olursa olsun bizim müdrik prezidentimizin səyi nəticəsində bu torpaqlar işğaldan azad olacaq. İnşallah da ki, azad oldu. İndi də biz çox sevinirik ki, bizim o cür prezidentimiz var. Allah ona dünya durduqca, həmin özü dediyi, öz dilindən dediyi kimi o iki qardaşa uzun ömür can sağlığı versin ki, bu dünyanı, bu Azərbaycan xalqını bu bəladan qutardılar. Mən həmişə danışanda deyirdim, Xocalı faciəsi tariximizin yaddaşına qanlı hərflərlə yazılıb. Bəli, prezidentimiz o qanlı hərfləri sildi, qızıl hərflərlə tariximizə yazdı, torpaqlarımızı işğaldan azad elədi. Və bu millətin o nətər deyim qürurunu qaytardı. O şəhidlərin axan qanına mən qurban olum. Mən də şəhid ailəsiyəm. Mənim bacılarım da şəhid ailəsidir. Mən bilirəm şəhid ailəsi olmaq nə deməkdir. Bu qara yaylığı ki o cavan gəlinlər örtür. O yetimləri boynu yetim ürəksiz olur. 100 dənə qardaşı olan nə ola? Ata övladın arxasıdır. Atasız qalmış yetimlər nətər olar? Hər kəs ki, o yetim şəhid övladlarına arxa durur, Allah da onlara arxa dursun. Amin, amin. Bizim ölüncə borcumuzdur ki, şəhidlərin qanının bahasına yaşayırıq. Hamımız, hamımız. Sizə belə bir sual verim. Əgər tam səmimi danışaq, dana, sizin qarşınızda bir erməni uşağı olsaydı, siz ondan öz qisasınızı, hirsinizi almaq üçün neyniyəndiniz uşağı? Bir dəqiqə oğul, qoy mən onu deyim. Bizim xalq mərhəmətli xalqdır. Bizim xalq Azərbaycan xalqı. Bu damarımızda axan qan təmizdir. Ürəyimiz təmizdir. Bir ananın oğlu Girovdur. İki dənə Markuşovandan qız uşağı. Lena Ulyana. 4 və 5 yaşında, 7-6 yaşında, 3-5 yaşında. Onları tutmuşdular. O ana gətirib saxlayırdı ki, oğlumu Girovluqdan azad eləyim. Amma bizim yanımızda olurdu. Heç bir insanımız bizim uşaq o yaşda uşaqlarımızın başını kəsib qanı ilə Sərkisyan əlin yuyub deyirdi qidalanır. Bəli, ona görə deyirəm. Heç bir müsəlman, heç bir Azərbaycanlı o uşaqlara bax belə çırpma da vurmadı. Onları sağ-salamat saxladılar. Ana oğlun axtarırdı, tapmadı. Elə-elə də salamat verdilər yəsinə. Gör bizim xalqa bax. Erməni kinli, xain. Ermənilər əvvəl əzəli və əbədi bizim düşmənimiz olub. Həmişə yalancı, şərbaz, fırıldaq, quldur, vandal, ermənilərin peşəsi bu olubdur. Mən bildiyimə görə sizin oğlunuz da bu... Hə, qorxudan oldu o bala. Bəli, o
Xocalı faydası. O qıratlar ki atılırdı, o gecə ki olmurdu ki biz badvallara girməyək, nə bilim o nə haralara girməyək, gizlənək ki o sər-sər dururdum. Bozdağı deyirdilər bizim evi. Bu Xocalı elə yerdə yerləşmiş, dörd tərəfi dağdı. O Bozdağı deyilən yerdə o kətiyin başında qırat qurmuşdu ermənilər, qırat qurular. Badvallara girməkdən, sürünməkdən, qorxudan bax gözüm görmür, heylə əsəbləşəndə də lap torranır, gözüm görmür. Nə oldu o zaman? Qorxudan oldu da, qorxundan. Sudur qatıtır, ondan sonra qıc olur, ruhi xəstə, əsəbləri qantuziya aldı, ruhi xəstə. Allah şəhərsin. Çox sağ olun. Belə bizə işgəncələr veriblər. Hələ bir utanmaz-utanmaza danışır. Bizim xalq aparır onların, kaftarların xəstəxanada yatırırdır, aparır, verir özlərinə, meyitlərin yığır, verir özlərinə. Amma bunlar nə edirdi bizə? Bunlar bizim nə cür ölmüş meyitlərimizə işgəncə verirdi. Özümüzə nə divan tuturdu. Mənim bir qohumum vardı, vardı da rəhmətə getdi, Allah rəhmət eləsin. O 6 ay girovluqda qalmışdı. Nə işgəncə vermişlər onlara? Onlara dəhşət işgəncə, hələ mənim bircə oğlu, elə o deyirdi, qulaq asmaq istəmirdim ona verdikləri işgəncəni. İraq indisindən deyir, indi rəhmətə gedibdi. İt kimi deyir, zincir bağlayırdılar başıma, gözümün qabağında kabab çəkib yeyirdilər. Sonra yedikləri sümükləri atırdılar mənim qabağıma, deyirdilər, əl it kimi mırıldaya, o sümükləri götür dişinə belə-belə, özündə mənim də deyir, zincir yemişlər. Bizim uşaqlar baxsın, sağa gülsün, onu da çəkilmişlər ki, bu uşaqlar baxsın, erməni uşaqları baxsın, görsün, bizə torp deyirdilər müsulman, gör torpu nə günə qoyur, müsulmanları bax belə edir. İnşallah sağlıq, salamatlıq olsun, Xocalıya qayıtsaz, arzunuz nədir, ilk orada eləyəcəyiniz nəsə var mı, belə bir arzu tutmuşsunuz mu? Xocalıya birinci mən gedəndə mən demişdim ki, piyada gedəcəm, əhd eləyirəm. O torpağa ki, ayağım dəysin, mən dizin-dizini məhliyib o ağaçları, o torpağı, o daşları yalamaq istəyirəm. Bax, onları istəyirəm, oranın o havasını, bulaqlar çoxudur, çaylar çoxudur. Bax, mən deyirəm, ay Allah, qayıdaq o Xocalıya. Onun hər yarpağının, hər ağacın, hər daşın, hər torpağı mən öpürüm.